Qarabağla bağlı verdiyimiz xəbərlərə görə ermənilər kanalımızı şikayət edir. Sizlərdən videonu bəyənib kanalımıza abunə olmağı xahiş edirik. Ukrayna xüsusi xidmət orqanları Rusiya Müdafiə Naziri Sergey Şoygunu sorğuya çağırıb. Axaras xəbər verir ki, bu məlumatı Glavkom saytı yayıb. Rusiya Müdafiə Nazirinin qanunsuz hərbi birləşmələr yaratmaqda ittiham edildiyi vurğulanıb. Ukrayna Təhlükəsizlik Xidməti onu Maripola dəvət edib. Onunla bərabər sorğuya separatçılara yaxınlığı ilə seçilən oliqarx Konstantin Malafeyə dəvət olunub. Almaniyanın Baden-Württemberg əyalətinin Böblingen bölgəsində yüngül mühərrikli bir təyyarə qəzaya uğrayıb. Report RIA Novosti istinadən xəbər verir ki, qəza nəticəsində 3 nəfər ölüb, ölənlərin şəxsiyyətləri müəyyən edilməyib, cəsədlərin axtarışı üzrə işlər davam etdirilir. İlxan Şükürlü, bir də görəcəksiniz, hər gecə bir terrorçunun əlini qolunu bağlayıb gətirirlər, ya da öldürülüb Qarabağda bir dərəyə tulayıblar. Azərbaycanda fəaliyyət göstərən xarici ölkə səfirlərinin diplomatik korpus nümayəndələrinin Şuşaya səfərə həyata keçirildi. Səfər dəvətindən imtina edən bir neçə dövlətin diplomatlarının arasında ABŞ, Rusiya, Fransa səfirləri də var idi. Hansı ki, bu dövlətlər Qarabağ münaqişəsinin sülh yolu ilə həllinə vasitəçilik edən ATƏT-in Minsk qrupunun həmsədrləridir. Diplomatların səfərdən imtinası müxtəlif cür şərh olunur. Bəziləri bildirirlər ki, bu adım 2-ci Qarabağ müharibəsindən sonra fəaliyyəti tamamilə gündəmdən düşmüş həmsədrliyi institutunun dirildilməsinə çalışmaqdır. Bir sıra analitiklər isə bildirirlər ki, həmsədr ölkələr səfirlərini Şuşaya buraxmamaqla Qarabağ ermənilərinə status almaq niyyəti güdür. Ölkə ictimaiyyətinin ciddi narahatlığına və geniş müzakirəsinə səbəb olan hadisələrlə bağlı Aynanın suallarını Ədalət Partiyasının sədrinin siyasi məsələlər üzrə müavini politoloq Elxan Şükürlü cavablandırıb. Rusiya köçəryana variantından imtina edir. Elxan bəy, ATƏT-in Minsk qrupunun həmsədr ölkələrinin səfirlərinin Şuşaya getməkdən imtinası ciddi diplomatik rezonans yaradıb. Sizcə hər üç ölkə təzyiqləri artırarsa rəsmi Bakı Minsk qrupu ilə bağlı əvvəl tutduğu mövqedən geri çəkilərmi? Minsk qrupunun fəaliyyətini yenidən dirçətmə cəhdləri aydın görünür və bu daha çox 44 günlük Qarabağ savaşında Ermənistandakı mövqelərinə böyük zərbə vurulmuş ABŞ və Fransaya qismən də Qarabağdakı hərbçilərinə beynəlxalq mandat almaq istəyən Rusiya lazımdır. 44 günlük Qarabağ savaşının gedişi zamanı Rusiya Türkiyə tendimi tərəfindən sıxışdırılıb kənarda saxlanan ABŞ və Fransa indi çox ümid edir ki, Minsk qrupunu aktivləşdirmək və gələcək sülh danışıqlarında iştirak imkanı qazanmaqla onlar təkrar prosesə cəlb oluna bilər. Bu işdə də himayə etdikləri və son seçkilərdə bir mənalı qələbəsi üçün çalışdıqları Paşinyandan istifadə edirlər. Baxın, Rusiya prezidenti Putin, Türkiyə prezidenti Erdoğan və Azərbaycan prezidenti Əliyev Dağlıq Qarabağ münaqişəsi bitib dedikləri halda Paşinyan münaqişə bitməyib deyir. Qarabağ ermənilərinin statusu məsələsini qabartmaqla ABŞ və Fransanı yenidən prosesə cəlb etmək, 10 noyabr 11 yanvar razılaşmalarının icrasını uzatmaq və Azərbaycanla qalıcı sülh sazişinin imzalanmasından yayınmaq istəyir. Buna baxmayaraq mən hesab edirəm ki, Paşinyanın bu diplomatik vurnuxmaları əbəsdir və onun prosesi uzatmaq və razılaşmanı pozmaq cəhdi şəxsi faciəsi, Ermənistanın isə dövlət kimi məhvinə səbəb olacaq. Paşinyanın qərb tərəfindən ciddi dəstəkləndiyi və qarşıdakı mərhələdə dəstəkləyəcəyi fikri ilə razıyam. Bəli, o qərb proyektidir. Qərb onun üstündə bərk əsir, onu qoruyur. Ancaq bu dəstək himayələnən Rusiya ilə onun razılaşmasını pozacaq və prezident Putin ilə münasibətləri korlayacaq miqyasda həddə deyil. Paşinyan 10 noyabrda Putinə yalvararaq Azərbaycanla atəşkəs razılaşması imzalayıb, üzərinə öhdəlik götürüb. Üstəlik 2021-ci ilin yanvarında yenə də Putinin zəmanəti ilə Moskva öhdəlikləri təzələyib. Aprelin 7-sində isə təkrar Putin ilə görüşüb, sonra seçkiyə gedib qalib gəldi. Və hələ yenidən baş nazir seçilməmiş iyulun 7-sində Putinlə bir də görüşə gedib. Həmin Putinlə ki, 10 noyabrda imzalanmış üçtərəfli razılaşmadan imtinanın tərəflər üçün intihar olacağı barədə açıq xəbərdarlıq edib. İndi Putinlə keçirilən bu görüşlər Paşinyanın sifətinə tamaşa etmək üçün təşkil edilmir. Dəyişən situasiyaya uyğun şərait mövqe öyrənilir və ona başa salınır ki, üzərinə götürdükləri öhdəlikləri yerinə yetirməlidir. Paşinyana şans verildi ki, o arxayın şəkildə Ermənistanda seçki keçirsin. 20 iyunda seçki keçirdi. Böyük səs üstünlüyü ilə müharibə tərəfdarı kimi çıxış edən Qarabağ klanına qalib gəldi. Seçkidə iştirak edən seçicilərin yarıdan çoxu 687 min nəfər ona səs verdi. Bu o deməkdir ki, erməni əhalisinin də əksəriyyəti müharibədən qorxur və ondan Azərbaycanla sülh sazişinin imzalanmasını istəyir.
Qarabağ klanının avanturist və separatçı meyilləri dəstəklənmir. İndi Paşinyan həm öz əhalisinin istəyinə, həm də Rusiya Azərbaycanla imzaladığı razılaşmalara uyğun olaraq ondan gözləntiləri və üzərinə götürdüyü öhdəlikləri yerinə yetirməlidir. Yetirməzsə Putin demiş, bu onun gerçək intiharı ilə nəticələnə bilər. Hər halda üçtərəfli atəşkəs razılaşmasının zəmanətçisi Rusiyadır, prezident Putindir. Bu razılaşmanın necə yerinə yetirilməsi Rusiyanın nüfuz məsələsidir. Əgər Paşinyan Rusiyanı Putini saymazsa, razılaşmanı yerinə yetirməsə, Rusiyanın nüfuzunu öldürücü zərbə olar. Paşinyan prosesi uzatmağa çalışsa və ya razılaşmanı pozsa, Azərbaycanın yeni hərbi əməliyyatlarına bir neçə saatlıq göz yumulması kifayət edəcək ki, Ermənistana daha böyük zərbə vurulsun, orada çevriliş baş versin, Paşinyanın özü də qətlə yetirilsin. Belə bir ssenarinin inkişafı isə heç Paşinyanın himayəçiləri Qərb də arzulamaz. Əksinə Azərbaycanla Ermənistan arasında sülh sazişinin imzalanması Qərbin ABŞ və Avropa Birliyinin strateji marağındadır. Onların qənaətincə iki ölkə arasında nə qədər tez normal münasibətlər qurulsa, bu gələcəkdə Rusiyanın da bölgədən uzaqlaşmasına gətirib çıxarar. Minsk qrupu yenidən canlandırılarsa, qardaş Türkiyənin həmsərliyə cəlbi mümkündürmü? Türkiyə Minsk qrupunun üzvüdür. Bundan əlavə, artıq regionda hamının mövqeyi ilə hesablaşacağı çox ciddi gücdür. Türkiyə Cənubi Qafqaz və Mərkəzi Asiyada həm Qərb, həm də Rusiya üçün artıq köməyinə ehtiyac duyulan sabitlik yarada biləcək əsas dövlət halına gəlib. İndi Türkiyəyə Qərb-Rusiya münasibətlərində körpü və tarazlıq yaradan ölkə kimi baxılır. Təsadüfü deyil ki, NATO üzvü olan Türkiyəni və onun əsas müttəfiqlərini Paşinyan və Azərbaycanı Rusiyada öz blokunda görmək istəyir. Bu baxımdan Türkiyənin Minsk qrupu həmsədrliyinə gətirməsi bu qurma Azərbaycanın inamının qazanılmasında və yekun sülh sazişinin imzalanmasında mühüm rol oynaya bilər. Hər halda Minsk qrupu ümumi razılaşma əsasında yenidən fəallaşdırılacaqsa, Azərbaycan Türkiyəni də həmsədrlər sırasında görmək istəyəcək. Rusiya prezidenti Vladimir Putin özünün 7000 sözdən ibarət olan iri həcimli ruslar və ukraynalıların tarixi birliyi haqqında başlıqlı məqaləsində Ukraynalı liderlərə xəbərdarlıq edərək yazıb ki, əgər onlar Qərbə daha da yaxınlaşarsa, onda öz ölkələrini dağıdarlar. Putinin məqaləsində deyilir, anti-Rusiya layihəsi ilə bağlı olan bütün hilələr bizə aydındır və biz heç vaxt imkan verməliyik ki, tarixi ərazilərimizi və orada yaşayan bizim üçün əziz olan insanları Rusiyaya qarşı istifadə etsinlər. Demək istəyirəm ki, orada kimlərsə belə bir cəhd edərsə, bununla öz ölkəsini dağıdar. Rusiya dövlət kütləvi informasiya vasitələri məqaləni böyük enerji ilə müzakirə edirlər. Putinin alovlu fikirlərini belə geniş təbliğ edilməsi boşuna deyil. Çox güman ki, bu məqalə Rusiyanın Ukraynaya qarşı həyata keçirəcəyi hərbi müdaxilənin xəbərçisidir. Belə bir nəticəyə gəlmək üçün iki səbəb var. Birincisi, Ukrayna prezidenti Vladimir Zelenskinin ölkəsinin cənub-şərqindəki mübahisəli rayonda Rusiyaya sərfəli olan şərtlərlə sülhə razılıq verməməsi Putini çox məyus edir. Ermənistan adlı geostrateji proyektin silahlı dəstələrinin son günləri Naxçıvan Muxtar Respublikasının Sədərəy rayonu istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərini ardıcıl olaraq atəşə tutması təsadüfü deyil. Səbəb Azərbaycanın yaratdığı yeni reallıqlara münasibətdə siyasi həzimsizlik sindromu yaşayan bəzi regional güc mərkəzlərinin pozuculuq niyyətindən qaynaqlanır. Təzahür isə dünya erməniliyinin çarəsiz çırpınışlarını əks etdirir. Yeni Sabah xəbər verir ki, bu sözləri politoloq Nurlan Qələndərli deyib. Politoloq sözlərinə görə bu cür mövqe və vasitələrlə Türk dünyası coğrafiyasının Avrasiya geo-iqtisadi cazibə mərkəzindən geosiyasi qüvvə qütbünə çevrilməsinin qarşısını almaq mümkün deyil. Zəngəzur dəhlizi isə Asiyadan Avropaya uzanan geniş coğrafiyada hörtlan nöqtələrindən birinə çevriləcək ən əsası yeni mərhələdə post-konflikt erasında Azərbaycan və Türkiyənin birgə strateji təşəbbüsləri dünya siyasətində yeni miladın başlanğıcı olacaq.